kənar və Azərbaycanda keçirilən növbədən kənar prezident seçkilərindən sonra ölkədəki istimali siyasi vəziyyət necə dəyərləndirirsiniz? Vəziyyət gözlənilən kimidir, yəni ictimai siyasi vəziyyət necə gözləyirdiksə elə də oldu. Yəni süslü şəraitində keçən, belə deyək də, demək olar ki, rəqabətsiz keçən bir seçkidən sonra protokol qaydası inaqurasiya mərasimi, and içmə mərasimi oldu və yenə də o seçkiyə qədər ki siyasi proseslər öz axarını davam elətdirdi. Yəni, heç bir aktivlik yoxdur. Düzdür, burada məsəl üçün deyilə bilər ki, hakimiyyət bir çox nazirləri dəyişdirdi, yeni nazirlər gətirdi, yəni bir çox kadr islahatları oldu. Bu, əslində, normal dövlətlərdə siyasi canlanmaya səbəb olmalı idi belə götürəndə. Çünki yeni insanlar, yeni kadrlar, amma Azərbaycanda sistem dəyişmədikcə bu insanlar heç nəyə dəyişə bilmir. Və odur ki, bu məsələdə yenə də seçkiyə qədər ki davam eləyir. Hələ burada ikinci bir xəttə açılır. Burada müxalifətin aktivliyindən söhbət gedir. Yəni, hakimiyyət müxalifətin də proseslərin tərkib hissəsi olması üçün heç nə eləmir. Düzdür, deyilə bilər ki, nə eləməlidir? Rəqiblərini mi gücləndirməlidir? Xeyr. Ancaq müxalifətin normal fəaliyyət göstərə bilməsi üçün qoyduğu qadağaları aradan qaldıra bilər, represiv maşını yumşalda bilər, partiyalar üçün normal şərait yarada bilər, siyasi məhbusları azad edə bilər, bir diskussiya mühiti yarada bilər, yəni bunları eləyə bilər, efirlərə çıxışını aça bilər, yəni bunları eləyə bilər, amma eləmir. Bu da dolayısıyla artıq illərdir müxalifətin belə deyək də, çöküş prosesinin davamına gətirir, çıxardır. Düzdür, indi biz çalışırıq yeni müxalifət, bir gənclərin bu müxalifət cəbhəsinə cəlb eləyə, bir yeni cəbhə açılsın, bir yeni normalarla, bu hakimiyyətlə mübarizəyə cəhd eləyək. Bəzən bizi qınayırlar ki, köhnə müxalifət deyirsiniz, yeni müxalifət. Ancaq biz söhbət burada insanların fiziki köhnəlməsindən, yaşlanmasından getmir. Metodların köhnəlməsindən, düşüncə tərzinin, yanaşma tərzinin köhnəlməsindən gedir. Biz cəhd eləyirik ki, yeni variantlarla bu hakimiyyətlə mübarizə aparaq. İndi inşallah alınacaq, alınmayacaq zaman göstərəcək, amma təəssüf olsun ki, hələlik belə deyək də, biz iki cəbhədə də vuruşmalı olur. Bir yandan Əliyev hakimiyyətindən, digər yandan belə deyək, köhnəlmiş müxalifətlə bizim üçün iki qat ağırdır. Amma vəziyyət xalqımız üçün də, millətimiz üçün də ürək açan deyil təəssüf ki, indiki siyasi ictimai vəziyyət. Cuna bəy, yeri gəlmişkən, siyasi qısa məsələ toxundunuz. Bəli. Azərbaycan Xalq Cümhuriyyəti idi 2008-ci və gözlənilir ki, bu günlərdə əksər əncam olacaq. Sizin gözləntilərinizə bu məsələyə Burada məsələ belədir də, bizim gözlənti, belə deyək, arzularımız ola bilər, bir də proqnozlarımız ola bilər. Yəni, proqnozlar bugünə qədər olan atılan addımların nəticəsində analizlə ortaya çıxır. Yəni, demək olar ki, mən düşünürəm ki, adı ən çox hallanan və artıq uzun müddət təhbisdə olan tutalım bir 10-12, maksimum 15 civarında siyasi məhbusu azad olunacaq inşallah. Amma istəyimiz budur ki, təbii ki, 160-a yaxın siyasi məhbus var, hamısı azad olunsun. Yəni, istənilən bir bayram, istənilən bir belə deyək, belə bir mühit bu insanları öz ailələrinə, əzizlərinə qovuşdurmaq üçün bəhanə olmalıdır. Milli barışıq mühitini yaratmaq üçün bəhanə olmalıdır. Cəmiyyətdə bu toplanan mənfi belə deyək, enerjinin bir çıxarılması üçün bəhanə olmalıdır. Yəni qoyun nə olacaq? Güya ki o 160 siyasi məhbusu azad eləyəndə inqilab mı eləyəcəklər, yoxsa onlar gələn kimi Əliyev hakimiyyətini mi yıxacaqlar? İnsanların ömürlərindən talelərindən itən bu günləri insanın heyfi gəlir. Odur ki, istərdim ki, hamısını buraxsınlar. Yəni, bunların buraxılmasında da, azad olunmasında istər hüquqi, istər mənəvi, siyasi baxımdan da belə deyək, qeyri-mümkün heç nə yoxdur. Yəni, prezidentin bir imzasındadır bu məsələlər. Ümid eləyək ki, daha çox insanları azad eləyəcəklər, əzizlərinə qovuşduracaqlar. Amma təəssüflə qeyd eləyim ki, bugünə qədər olan praktikada ən çox 15-16 civarında insanlar azad olunub. Ən azı o da bir belə deyək, qənimətdir. Yəni, insanların haqsız yerə həyatlarını türmə divarları arasında keçirməməkləri üçün. Azərbaycan Xalq Cümhuriyyətini 100-cü il dönümünə bağlı dövlət tərəfindən tədbirlər planı hazırlamışdım. Bu tədbirlər icrasını necə dəyərləndirirsiniz? Nələr olmalı idi, nələr
oldu və yaxud nələr olmadı? Bilirsiniz, bu Cümhuriyyətin 100 illiyi çox önəmli bir tarixdir. Çünki biz əslində düzdür, bəzi belə deyək, rəsmi dairələrdə səhv eləmirəmsə Azərbaycanın müstəqilliyi 92-ci il oktyabrından hesablanır. Bizim SSR-dən ayrılmağımızla bağlı, amma biz müstəqilliyimizi, dövlət quruculuğumuzu yəni 18-ci il 28 maydan hesablamalıyıq. Bugün baxsaq, ədliyyə orqanları, polis orqanları, ordumuz, milli təhlükəsizlik orqanları, ədliyyə, post xidməti hamısının təməli 18-ci ildə qoyulub və onlar bu tarixi qeyd edirlər. Yəni bu biz əslində bu biraz belə deyək, qarşı durmanı da aradan qaldırmalıyıq. Yəni belə deyək də bu uyğunsuzluğu. Çünki müstəqil Azərbaycan Respublikasının yaranma tarixi 1918-ci il 28 may günü kimi qeyd olunmalıdır. Amma təəssüf ki, bu gün hakimiyyət 100 illik təntənəli keçirilməsi barədə prezidentin sərəncamı olmasına baxmayaraq nə bu tədbirlər planı qaneedicidir, nə bu tədbirlər planının həyata keçirilməsi, icra olunması qaneedicidir. Çünki baxın, bugün o tədbirlər planını hazırlayan komissiyanın tərkibinə baxın, yəni Cümhuriyyətdən xəbəri olmayan insanlardır. Ömür boyu, yəni belə deyək, şuurlu həyatlarının böyük hissəsini Cümhuriyyət ideyalarından vuruşan insanlardır. Komünist partiyasında təmsil olunan insanlar. Bu Cümhuriyyət dəyərlərinin qeyd olunmasını necə təbliğ eləyə, necə təşkil eləyə bilərlər? Yəni, bu komissiyanın özü geniş tərkibli olmalıydı. Burada araşdırmaçılar olmalıydı, Cümhuriyyət araşdırmaçıları olmalıydı, həmin o Cümhuriyyət qurucularının bioqrafiyasını araşdıran tarixçilərimiz olmalıydı, müxalifət nümayəndələri olmalıydı, hakimiyyət nümayəndələri, qeyri-hökumət təşkilatlarının nümayəndələri olmalıydı ki, bu ümummilli bir belə deyək, bayramlar kimi qeyd olunsun, silsiləli şəkildə, amma hakimiyyət protokol qaydası bunu qeyd edir, yəni kağız üzərində. İndi bir-iki dənə belə deyək, dövlət qurumları da balaca akt zallarında bayram tədbirləri keçirirlər. Məhəmməd Əmin Rəsulzadənin kiçik fotoları ilə və yaxud da qurucuların qarma-qarışıq fotoları ilə ümumi danışıqlarla nələr eləyirlər, təbii ki, qaneedici deyil. Bu may artıq 5 aydır, mayın 28-i, 2-3 günə mayın 28-idir. Yəni belə qaneedici deyil. Güman eləyək, ümid eləyək ki, qalan 7 ayda nəsə ciddi olar. Çox istərdim ki, bədii filmlər çəkilsin, sənədli filmlər çəkilsin, bunların ictimaiyyətə təqdimatı olunsun. Yəni kitablar, araşdırmaçılar var ki, kitabları çap olunmamış şəkildə qalırlar. Onlar çap olunsun, bunların kitabxanalara, tədris müəssisələrinə paylanılması təşkil olunsun. Yeni araşdırma xətləri açılsın. Yəni o qədər böyük bir İrsli ki, bu AXC, yəni belə deyək, Azərbaycan Xalq Cümhuriyyəti. Yəni bunu nəinki bir il illərlə araşdırma və bunun hər addımı bizim üçün fəxr, qürurdur. Yəni burada istər demokratik dəyərlər olsun, istər milli mənəvi dəyərlərimizə yanaşma olsun, istər qadınlara, xanımlara dövlət olaraq münasibət olsun, digər dövlətlərlə qurulan münasibətlər olsun, din və dövlət münasibətləri, mətbuat azadlığı və yəni bir çox sahələr var, amma təəssüf ki, protokol qaydası qeyd olunur və ümid edirik ki, növbəti 7 ayda nəsə bir şey olar, yəni daha ciddi məsələlər olar. Deməli, Azərbaycan Xalq Cümhuriyyəti ilə bağlı dövlət yanaşı, siyasi partiyalar, müxalifət və diaspora təşkilatlarda ölkə daxilində və xaricində tədbirlər keçirilir. Tədbirlərinizi dəyərləndirirsiniz. Diasporaların fəaliyyəti ilə bağlı təəssüf olsun ki, bizim belə deyək də dolğun məlumatımız yoxdur. Ən yaxşı halda bu belə deyək AzTV-də və yaxud da dövlət kanallarında 30 saniyəlik rubrikalar və yaxud da kadrlarla verilir. Yəni oradan nəsə görmək olar. Yəni o da inandırıcı. Yəni mən şəxsən o fəaliyyəti də uğurlu hesab eləmirəm. Adətən eyni Azərbaycan vətəndaşlarını yığırlar balaca bir zala. Orada biri durur, çıxış eləyir, ümumi sözlər. Sonra da buradan aparılan müğənnilər, konsertlər verirlər və bu da olur ki, Cümhuriyyətimizin 100 illiyini qeyd elədik. Amma əslində bu daha geniş, daha Azərbaycanın 100 il bundan qabaqki dəyərlərinin nə olduğunu, yəni o Avropaya, lazımı dairələrə çatdırmaq üçün daha ciddi fəaliyyət göstərmək lazımdır. Çünki mən əminəm ki, bugün Avropada da, Amerikada bir çox inkişaf eləmiş dövlətlərdə Azərbaycanı elə bilirlər ki, bəziləri ərəb dəvələrdə gəzən ərəblər hesab edir, bəziləri Afrika dövləti hesab edir. Yəni onlar
göstərməlidir ki, biz 100 il bundan qabaq sizin bu gün tətbiq elədiyiniz, fəxr elədiyiniz dəyərləri biz 100 il bundan qabaq yaşamışıq, dövlət qurmuşuq, bu dəyərlərlə yaşamışıq. İndi güman eləyək ki, diaspora yeni rəhbər təyin olunub, daha gənc enerjilidir. Güman eləyək, ümid eləyək ki, bu məsələlərə daha diqqətli, daha fundamental yanaşacaq və daha faydalı olacaq. Yoxsa, məsələn, diasporanın, bilirsiniz də, dövlət, hansısa dövlətdə diaspora rəhbərinin qızı erməni ilə evlənir və deyir ki, burada nə var? Yəni, bu təfəkkürdəki insanları diaspora quruluşlarının başına gətirib, onlara iş tapşıranda da axırımız yaxşı görünməyəcək. Siyasi müxalifətin cümhuriyyətlə bağlı tədbirlərinə gəldikdə, belə deyək, bu müxalifətin nəyi var, neynəsin? Yəni, nə rıçaqları var, nə maddi imkanları var, nə resursları var? Yəni, öz həcmləri sahəsində çalışırlar nəsə eləsinlər. Məsəl üçün, zal tədbirləri eləyirlər, hansısa futbol turnirləri keçirdirlər, sabah hansısa şahmat turnirləri bəlli bir çərçivəni əhatə eləyəcək. Yəni, bu, indiki məqamda qənaət bəxş hesab etmək olar. Amma düzdür, biraz fantaziyanı işlədib, biraz kreativlik qoyub, biraz birri əldə edib daha gözəl tədbir eləmək olar. Güman eləyirəm ki, buna da vaxt var, nəyəsə nail olarlar. Yəni, mən indi hamını başdan tutma tənqid deyiləməyim. Yəni, o baxımdan güman eləyirəm ki, hələ nəsə eləyə bilərlər inşallah. Mərhaba, çəkilir, çox sağ olun. Mən təşəkkür eləyirəm.